Real Əfəndə İsmail Yaşar oğludur. Vaxtınız xeyir, dəyərli tamaşaçılar. Ermənistanın Dağlıq Qarabağ ərazisində keçirdiyi PAN erməni oyunlarına qədər Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması tərəfindən mətbuat konfransı keçirilir. Mətbuat konfransında icmanın rəhbəri Valdiyan Cəliyev bu hadisə ilə bağlı öz fikirlərini bildirir və açıqlama verir. Açıqcasına Azərbaycan Respublikasının beynəlxalq tanınmış ərazisi olan Dağlıq Qarabağın Ermənistana aid olduğunu söyləmiş və beləliklə Ermənistanın təcavüzkar işğalçı siyasətini açıqcasına ortaya qoymuşdur. Biz Dağlıq Qarabağ Azərbaycanlı icması olaraq Paşinyanın bu bəyanatını kəskin şəkildə pisləyirik. Çünki həmin o bəyanat bilavasitə dünya ictimaiyyətinin, beynəlxalq təşkilatların gözü qarşısında Azərbaycana qarşı ərazi iddiasını, hərbi təcavüz siyasətini bir daha deməli ortaya qoyur və Azərbaycan ərazilərini işğal etmiş, orada etnik təmizləmə aparmış bir ölkənin baş naziri kimi bunu açıqcasına bəyan etməsi, yəni bunun nə qədər beynəlxalq hüquqla yanaşı Azərbaycan suverenliyinə, ərazisinə qarşı açıq bir iddia olduğunu bir daha təsdiq edir. Bildiyiniz kimi Paşinyan da hakimiyyətə yeni gələndə demokratik dəyərlərə bir sadiq bir insan kimi obraza girərək müxtəlif bəyanatlar verirdi. Danışıqlar prosesinə xələl gətirmək məqsədi güdən bəyanatlar səsləndirirdi. O, bəzən bəyanatlarında Qarabağ erməni icmasını təmsil etmədiyini, yalnız Ermənistan xalqından mandat aldığını iddia edirdi. Amma sonuncu bəyanatında bilavasitə Ermənistanın açıq işğalçılıq olduğunu, hərbi təcavüzkar olduğunu öz bəyanatı ilə təsdiq etdi. Biz yenə də icma olaraq bildiririk ki, həmin oyunların Azərbaycan işğal olunmuş ərazilərində keçirilməsi, orada etnik təmizləmə aparıldıqdan sonra həmin oyunların keçirilməsi qəbul edilməzdir. Bu, biz Azərbaycanlara qarşı diskriminasiya şəraitində baş verir və bu oyunları biz qəbul etmirik. Biz ümumiyyətlə oyunlara qarşı deyilik, amma hesab edirik ki, belə oyunlar sırf sülhə xidmət etməli, barışığa xidmət etməli və Azərbaycan Respublikasının ərazi bütövlüyü bərpa olunduqdan sonra biz Azərbaycanlılar ora döndükdən sonra belə oyunların keçirilməsi mümkün ola bilər. Necə ki, keçmişdə erməni və azərbaycanlı icma olaraq biz Azərbaycan ərazi bütövlüyü pozulmamışdan öncə bir yerdə orada yaşayırdıq. Orada birgə oyunların, digər tədbirlərin iştirakında birgə iştirak edirdik. Ona görə də bəs bu oyunların bu şəraitdə keçirilməsi tamamilə yol verilməzdir. Hətta həmin Pan-Ermənistan oyunları ilə bağlı Ermənistan və işğalçı rejim müəyyən təhlükəsizlik tədbirlərinin görüldüyünü dırnaqarası və oyunların keçirilməsi üçün bütün şəraitin yaradıldığını bəyan etmişdir. Biz buna da qarşı bildiririk ki, Azərbaycan Respublikası öz ərazisinin istənilən hissəsində suveren bir hüquqa malik ölkə kimi istənilən nəzarət tədbirlərini, digər tədbirləri, təhlükəsizlik tədbirlərini görməyə yeganə hüququ olan tərəfdir və ona görə də bu oyunları, dediyimiz kimi, beynəlxalq hüquq baxımından heç bir əsası, heç bir əsası yoxdur. Və Ermənistan tərəfinin işğal olunmuş ərazilərdə apardığı bütün qanunsuz tədbirlər, həyata keçirdiyi fəaliyyət beynəlxalq hüquq prinsipi olan ab initio, yəni əvvəlcədən hər hansı bir nəticəsi olmayan, tanınmayan bir fəaliyyət kimi başa düşülməlidir və beynəlxalq hüquqa ziddir. Yəni, suallarınız olsun. Xatırladaq ki, Pan-Erməni oyunları hər iki ildən bir keçirilir. Oyunların keçirilməsi məsəsi məqsədi isə Ermənistan və erməni diasporunun birgə fəaliyyəti və birgə əməkdaşlığının möhkəmləndirilməsidir. Növbəti buraxılışlarımızda icmanın rəhbəri Tual Gəncəliyevin açıqlamasının daha geniş variantını sənəd edəcəyik. Bizdən sonra bu qədər sağlıqla qalın.